hər hansı bir qərarın qəbulunda, parlamentdə və yaxud da referendumda bir hissə olur ki, böyük bir çoxluğu əhatə eləyir. Onlar deyək ki, iqtisad yönümlü hər hansı bir siyasətlər qəbul etmək istəyir, amma buna qarşı olaraq bir iqlim dəyişikliyinə qarşı mübarizə aparan bir qrup var. Və bu qrup necə ola bilər ki, çoxluğun hakimiyyətdə olduğu dövrdə sözlərini, fikirlərini və ümumiyyətlə siyasi qərarlara təsir etmə mexanizmini qoruyub saxlaya bilsin? Demokratik ideal ümumiyyətlə hal-hazırda cəmiyyətlərin, dövlətlərin çatmaq istədiyi bir nəhayət nöqtəsi olaraq görülür və bu əslində tendensiya 18-ci əsrdən başlayaraq həmin əsrə qədərki olan bir münasibətlər var idi, idarəetmə forması var idi. Ona qarşı formalaşdırılmış bir idarəetmə üsulu idi. Biz demokratiya deyəndə nəyi nəzərdə tuturuq? İlk öncə ondan başlayaq ki, demokratiya deyəndə xalqın idarə etməsi və yaxud da xalqın ali hakimiyyətdə əsas qüvvəyə sahib olmağı, söz sahibi olmağı deməkdir. Və bunun önəmi nə dərəcədə çox vacib olsa da, həmçinin tənqidinə də yol açıbdır ki, demokratiya əslində həqiqətən idealdırmı? Bu tənqidə yol açan ən önəmli mövzulardan biri siyasi mənada nəzərdə tutduğumuz azlıqlar məsələsidir. Azlıq deyəndə konkret olaraq nəyi nəzərdə tuturuq? Deyək ki, bir seçki düşünək. Seçkidə qalib gələnlər var. Deyək ki, 62% qalib gəlir və bir məğlub olan tərəf var. 38% var. Və siyasi azlıq deyəndə bu şəxslər nə dərəcədə siyasi realizasiyası təmin olunur və yaxud da onların hüquqları nə dərəcədə həmin müddətdə qorunub saxlanır və ümumiyyətlə maraqları nə dərəcədə əks etdirilir? Bu belə deyək, demokratiyanın xüsusilə çoxluğun idarə etməsi baxımından əsas tənqid nöqtələrindən biridir. Və bildirilir ki, əgər müəyyən müddətdə, seçki müddətində də bu çoxluq varsa, bu çoxluq həmin gücdən istifadə edə bilərək azlıqda olan siyasi qrupu marginallaşdıra bilər və yaxud da onlara qarşı hətta şər sayıla biləcək, çox ciddi, onların ölümünə gətirib çıxaracaq qədər bir qüvvəyə çevirə bilər. Bunun tarixdə nümunələri göstərilir ki, ən kəskin nümunələrini hesab edə bilərik ki, məsələn, soyqırımlar və yaxud da hər hansı bir siyasi qrupa qarşı həyata keçirilmiş cinayətkar aktlar və bütün bu prosesdə dediyim kimi tənqid ortaya çıxır ki, bu azlıq qrupun qorunmasını demokratiya necə təmin eləyir və əgər bir kralın və yaxud da bir xalqın mütləq gücə sahib olmağını nə dəyişdirir? Əgər bir kral mütləq gücə sahib olacaqsa və yaxud da bir monarx, aristokrat bu mütləq gücə sahib olub şər əməllər həyata keçirə bilərsə, mütləq çoxluq bunu eləməkdən nəyə görə kənardır? Bunu eləmək, belə deyək, demokratik üsulla hakimiyyətə gəlib, çox rahat şəkildə bunu tətbiq eləyə bilər azlıqda olan qruplara qarşı. Bu həmçinin bəzən sosial qrupları da nəzərdə tutur. Sosial qruplar onu nəzərdə tutur ki, biz milli, etnik və yaxud da lingvistik hər hansı bu fərqliliklərinə görə bu azlıqlara qarşı hər hansı bir onların maraqlarının nəzərə alınmamağı və yaxud da onlara qarşı hər hansı bir kəskin qanunvericilik sənədlərinin qəbul olunması deyək ki. Bu bəzi alimlər tərəfindən hətta çoxluğun tiranlığı və yaxud da despotizm adlandırılır və bu nöqtə əslində demokratiyanın həm də inkişafına töhfə verən bir başlanğıc nöqtəsi hesab eləyə bilərik. Demokratiya özlüyündə bir sabit mexanizm deyil, daim inkişaf edən dinamik mexanizm olduğunu və bu kimi tənqidlərə cavab verə biləcəyini əslində göstərir. Biz bunu necə görə bilərik? Məsələn, bir nümunə verək ki, deyək ki, çox bəsit səsvermədə majoritar seçkilərdə ola bilər. 51% seçkidə qalib gələn tərəfdir və 49% seçkidə itirən tərəfdir. Və yaxud da hər hansı bir qərarın qəbulunda, parlamentdə və yaxud da referendumda, qərarın qəbulunda bir hissə olur ki, böyük bir çoxluğu əhatə eləyir. 50% üstəgəl 1-dən başlayaraq çoxluğu əhatə eləyir və onlar deyək ki, iqtisad yönümlü hər hansı bir siyasətlər qəbul etmək istəyir, amma buna qarşı olaraq bir təbiət və iqlim dəyişikliyinə qarşı mübarizə aparan bir qrup var. Və bu qrup necə ola bilər ki, hakimiyyəti çoxluğun hakimiyyətdə olduğu dövrdə sözlərini, fikirlərini və ümumiyyətlə siyasi qərarlara təsir etmə mexanizmini qoruyub saxlaya bilsin.
Ümumiyyətlə səsin üstünlüyü, çoxluğun idarə etməsi 50% üstəgəl 1 hesab olunur və bu idarə etmə formasını biz seçkilərdə görə bilirik və yaxud da siyasi qərarların qəbulu prosesində görə bilirik, referendumlarda görə bilirik və bütün bunlara qarşı olaraq demokratiya özlüyündə bir mexanizm formalaşdırıb ki, mən necə baryer yaradım ki, siyasi azlıqlar və yaxud da sosial azlıqlar mütləq gücə sahib olan çoxluğun hər hansı bir qərarından əziyyət çəkməsinlər və yaxud da onların belə deyək, despotizminə məruz qalmasınlar. Bunlardan ən ilkin təklif olunan və hal-hazırda da demək olar ki, bütün ölkələrin konstitusiyasında əks olunan ən mütləq elementlərdən biridir ki, xüsusilə liberal demokratiyalarda ən mühüm element hesab olunur ki, bu fərdi hüquq və azadlıqlardır. Bildirilir ki, müəyyən müddətdə hər hansı bir siyasi qrup hakimiyyətdə ola bilər, amma bu heç bir şəkildə siyasi qrupa fərd və ümumiyyətlə azlıqda olan tərəflərin hər hansısa bir hüquqlarını, fərdi hüquq və azadlıqlarını məhdudlaşdırmaq qabiliyyəti vermir. Çünki bu hüquqlar konstitusiyondur və neqativ hüquqlar hesab olunur. Heç bir şəkildə onlara müdaxilə etmək və pozmaq olmaz. Məsələn, bunlara misal olaraq göstərə bilərik ki, şəxsin toplaşmaq hüququ, şəxsin media azadlığı hüququ, mülki və siyasi hüquqları, seçkidə iştirak etmək hüququ, toplaşmaq hüququ və bu kimi bir çox hüququ daxildir və heç bir şəkildə çoxluq hakimiyyətdə olduğu dövrdə onların ziddinə ola bilən bir qanun layihəsi qəbul edilə bilməz. Çünki bu onların konstitusiya ilə qorunan bir hüququna çevrilib artıq. Digər bir önəmli məsələ isə hakimiyyət bölgüsünün təmin edilməsidir. Bir çoxluğun mütləq şəkildə hakimiyyəti ələ keçirməsinə qarşı olaraq yaradılmış ən mühüm mexanizmlərdən biri də budur ki, mütləq şəkildə hakimiyyət bölgülü olmalıdır. Qanunverici, icra edici, məhkəmə hakimiyyəti dediyimiz şey və bu bölgü onların daim bir-birini belə deyək, yoxlamaq, nəzarət etmək və funksiyalarını nə dərəcədə icra edib, icra etməməyinə qarşı bir mexanizm formalaşdırılır. Və bu güc bölgüsü belə deyək, çoxluğun hakimiyyətdə olduğu periodda hər hansısa bir deməli ümumi mənafeyə əks olan mövqedən çıxış eləməyinə qarşı bir baryer yaradır. Və təbii ki, burada qanunun aliliyi də ən mühüm şərtlərdən biridir. Yəni qanun aliliyi, fərdi hüquq azadlıqlarımız verilir bizə, amma bu fərdi hüquqların, azadlıqların təminatına qanunun aliliyi və bizim məhkəmə sisteminə çıxışımız çox mühüm əhəmiyyət kəsb eləyir. Məhkəmələrin müstəqil və ədalətli olmadığı cəmiyyətlərdə artıq demokratiyadan danışa bilmirik. Çünki bu azadlıqların qorunmağına təminat verən qurum birbaşa ən son nöqtə belə deyək, məhkəmə sistemidir və əgər sən azlıqda olaraq sənin hər hansı bir hüquqların pozulursa, sən məhkəmə vasitəsilə qanunun aliliyi prinsipinə dayanaraq öz hüquqlarını bərpa edə bilərsən. Ümumiyyətlə siyasi qərarların qəbulunda da bir neçə mexanizm formalaşdırılıb ki, bu çoxluğun azlıqlara qarşı olan bu dinamikanın, yəni onlara qarşı ola bilən və yaxud onların mövqeyinə, mənafeyinə qarşı ola bilən hər hansısa bir ziddiyyətin qarşısını almağa yönəlibdir. Bunlardan ilki mütləq çoxluq qaydasıdır. Mütləq çoxluq nə deməkdir? Yəni çox önəmli qərarların qəbulunda, bu referendumda da ola bilər ki, böyük əksəriyyətin həyatına və hüquqlarına təsir edə bilən məsələlərdə sadə səs çoxluğu deyil, yəni 50% plus 1 deyil, böyük əksəriyyətin səs çoxluğu önəm daşıyır və tələb olunur. Yəni məsələn deyək ki, 4də 3 hissəsinin 75%-in və yaxud da 3də 2 hissənin səsi mütləqdir ki, bu qanun qüvvəyə minsin və yaxud da konstitusiyaya hər hansı bir dəyişiklik edilsin. Bu nöqtə həmçinin azlıqlara da hüquqları verir ki, onların mənafeyinə toxuna biləcək hər hansısa bir məsələdə çoxluğa qarşı və bu qanunun və yaxud da siyasi qərarların qəbulunda qarşı durmaq gücü versin və bu gücə əsaslanaraq siyasi qərarların qəbuluna təsir edə bilsin. Digər bir məsələ isə ümumiyyətlə bu demokratiyanın əsas şərtlərindən biri sayılır ki, və hal-hazırda da demokratiyanın belə deyək, uzun ömürlülüyünü, qalıcılığını təmin edən bir şeydir ki, bu fraksiyalaşmadır. Demokratiya onu tələb eləyir ki, müxtəliflik olsun. Bu müxtəliflik hər hansı bir çoxluğun qalıcı bir çoxluğa çevrilməsinə qarşı bir immunitet yaradacaq. Burada nə demək istəyirik? Məsələn, hər hansısa bir məsələ ilə bağlı cəmiyyətin bir qrupu fikri dəstəkləyə bilər
Məsələn, deyək ki, bu təbiətlə bağlı hər hansısa bir qanunda. Amma bu çoxluqda olanın bir hissəsi, fraksiyası digər bir məsələdə azlıqda ola bilər. Yəni azlıq və çoxluq arasındakı bu dinamika dəyişkəndir. Daim demokratik belə deyək, üsul idarə etməsində çoxluqda olan tərəf bilir ki, hər hansısa bir məsələdə azlıqda ola bilər və yaxud da azlıqda olan tərəf bilir ki, rahat şəkildə çoxluğa keçə bilər. Və bu dinamikanın qorunmağı əslində demokratiyanın belə deyək, şərtləndirən əsas amillərdən birinə çevrilir. Bu qalıcı çoxluğa çevriləndə, yəni bir qrup uzun müddət daimi olaraq azlığa hakimiyyətə gəlmə hüququ vermədikdə, hüququ deməyək, amma belə deyək, azlığa bu imkan tanınmadıqda və yaxud da bir çoxluq daim olaraq hakimiyyətdə qalma istəyini və buna yönəlik addımlar atırıqda biz artıq demokratiyadan danışa bilmirik. Bu bəzən təəssüf ki, sosial azlıqlara qarşı olur. Çünki sosial azlıqların qalıcı azlıqdan çıxma ehtimalları yoxdur. Yəni bir etnik qrup əgər 10 milyona 100 milyona nisbətdə 5 milyondursa, onun dəyişmə ehtimalı və çoxluğa keçmə ehtimalı yoxdur. Bu o demək ki, daim qalıcı çoxluqda olacaq. Bu hallarda isə bəzi demokratik idarəetmə üsullarında sırf azlıqların hüququna toxunan məsələlərdə onlara veto hüququ verilir və yaxud da kvota sistemi qoyulur ki, onların mütləq təmsilçiliyi olur və birbaşa qərar vermə prosesinə, onların mənafeyinə toxunan prosesə təsir eləyə bilirlər. Və bütün bu prosesi yekunlaşdırsaq, biz bu nəticəyə gələ bilirik ki, çoxluğa baxmayaraq ki, hakimiyyətdə olduğu müddətdə onların daim bütün vətəndaşlara təsir edən siyasi qərarlar qəbul etmə hüququ var. Amma demokratiya yalnız seçkidən ibarət deyil. Seçkidən əlavə sadaladığımız fərdi hüquqları və azadlıqları var və onlar toplaşmaq, ictimai qərarlara təsir eləmək, başqalarını öz mövqelərinə inandırmaq imkanları əldə edirlərsə, bu proses həmçinin demokratikləşməyə və bir nöqtədə, yəni azlığın da çoxluğa çevrilə bilməyinə tövhə verə bilir.